Herkese salam. Bugün sizlerle video başımızı soyaq. Yəni ki, biz sual hazırlamışıq, anama vermişik. Görək, məsələn, kim hansını daha çox sevir? Məsələn, mən daha çox sevirəm. Anam mənim başımı suya Sözün soxur. düzü, gəlin belə eləyək. Hər kəsə salam. Sizləri salamlayıram. Da bugün başımızı, təbii ki, bu trendə çox görmüsünüz. Biz də bu trendə qoşularaq başımızı suya salırıq. Mən sual verəcəm. Sualın cavabını isə bunların başını suya salmaqla bildirəcəm. Getdik. Mən elə yerə qoyum ki, bunu oxuyum. Kim anasını çox sevir? Mən. Mən qaldım. Saldım da. Biraz yaxın gəlin yerdə düşün. Mən soxdu. Üçümüz də sevirik. Kim anasını qoruyur? Biraz sualı belə eləyək. Kim Mən. anasını qoruyur? Bir də mən qoyuram. Hansı uşaq anasının sözünə baxır? Mən. Mən yox. Mən də. Sən baxmırsan. Mən baxıram. Kim daha çox üzünə, özünə, Özünə? nəsə aldırır? Kim anasını incitmir? Mən. Üçü də incidir. Ya. Yəni, üçü də incidir, üçü də, üçü də. Nədən? Aha. Kim daha çox ağlağandır? Oğlan olaraq normaldır. Anasını kim həbsələrdən çıxardır? Mən yox. Hansı uşaq pintidir? Mən sevəcəm sualdır ya. Mən İkiniz də. Onu oraya yox da. Ailəyə bağlı hansı uşaqdır? Onun haqqında biraz danışırıq. Onun haqqında biraz danışırıq. Düşünməyəcəm. Hansı uşaq gəzməyi çox sevir? Mən. Hansı uşaq dərslərini yaxşı oxuyur? İkisi. Qalanını özümdən qorum. Hə, Yaxşı. çox olsun. Bu dəftəri qoyaq. Heç olmasa 3 dəqiqəlik. Hansı uşaq, hansı uşaq Tükür. məni çox sevir? Dedin onu. Dedim. Mən də. Bir də deyim də, bu bir də deyim. Bir də deyim. Bir də Mən. Beləliklə oyunumuz bitdi. Bir dənə də sual istəyirik. Bir dənə sual, nə sual verim mən sizə? Maraqlı bir sual. Çox Hansı ev eləyəcəm. işlərində anasına kömək edir? Mən. Yalan başımı salmasın ya, heç biri. Mən. Hansı uşaq evi daha çox tez dağıdır? Mən dağıtmıram ki, cavab. Çox sual. Bu da az dağıdır. Yaxşı, bizim gəlin sağollaşaq. Mən Sağ çox düşünmürəm, olun. az düşünürəm. Biz artıq Kanalımıza sağollaşırıq. Kanalımıza abunə abunə olub, olmağı, like like atmağı atmağı unutmayın. unutmayın. Sizi çox sevirik. Siz də bizi çox sevirsiniz.